Sənin o duruşuna mən quzu kəsərəm. Üzü gülür. Özünü təqdim elə. Mən Süleymanov Teymur, 11 yaşım var. İfanda xətalar var idi. Bu xətaları işlədikcə düzəldə bilərik. Hesab edirəm ki, belə bir dəhşətli xətalar deyildi. Bu, elə bir nəğmə seçmişsən ki, sən. Bu nəğməyə Azərbaycanda keçirilən müsabiqədə münsif, ustad, sənətçi, hər kimdirsə bir reaksiya göstərməliydi. Çünki bu nəğməni Azərbaycana çox-çox uzaqda ifa edirlər və bəzən də unudurlar onu qeyd eləməyə ki, bu Azərbaycan mahnısıdır. Mən... Açığın deyim, məni nəğmə çox vadar elədi və bu düyməni mən basmaya bilməzdim. Bu yeganə mahnıdır ki, Murad bunun tarixçəsini danışa bilməz də. Yəni ki, il yoxdur, il yoxdur, yazıcı yoxdur. Yəni Muradın ürəyi partlayır da, at çəkmək istəyir, il çəkmək istəyir, amma deyə bilmir. Yo, bu araşdırmalarla xüsusi insanlar arxeoloji qazıntılar zamanı bəli, ictimai televiziyada. Amma mən bu nəğməyə dönməyə bilməzdim. Bunlar ikisi qalanda mənə ləzzət eləyir. İfana gəlincə isə İfavın üzərində işləyə bilərik. İşləmək lazımdır hələ. Çingiz üstü bağlı danışsın. Özün seçmişdi mahnını. Ürəyim belə istədi ki, sarı gəlin oxuyasan. Bəli, mən belə istəmişdim. Ay, yaxşı eləmişsən. Demur, mən səni çox istədim. Bilmirəm niyə, yəni, çox şirinsən. Balaca kişi. Çox sağ olun. Teymur. Teymur, Muradla Çingiz döndülər də sənə. Ürəyindən kim keçir, Teymur? Elə siz var idiniz. Mən var idim. Bəli, Zülfiyə xanım. Yətər artıq, mən buna dayanamam. Ay, mən üzr istəyirəm, Teymur. Mənim deməyim təsir eləyər səni kimi seçməyə, yoxsa özün fikirləşib deməlisən. Yəni, mən sizi istəyərdim, lakin bu mənim şəxsi qərarımdır ki, mən artıq həmin o yerdə iştirak edim və mənə uyğun gələni seçməliyəm. O zaman şəxsi qərarını söylə. Və sənin şəxsi qərarın sakitlik, xayiş edirəm. Səni alqışlayıram mən. Şəxsi qərarını yərəm mən. Şəxsi qərarın? Şəxsi qərarım. Çingiz! Kimi dedi? Eşitmədi. Çingiz! O qədər çı hərfin eşitmədin sən. Çingiz dedi. Gəl dostum, gəl. Gəl, Wunderkind, gəl. Bir dənə sən, bir dənə. Bir dənə Muradı, bir dənə virus sağ ol. Ses. Bir-birimizi... Teymur, səndən çox özür istəyirəm ki, mən dönmədim. Amma mən səndən dost ola bilərik biz həyatda. Robota görə istəyir dost olmaq. Təşəkkür edirəm sənə. Çox sağ ol, əzim. Çox sağ ol. Evdə salam dinləyin ki, valideynlərinə halal olsun. Ay, nə maraqlı bir iştahçıdır. Robota mənə sat da. Qatarsan mı? Yox. Yaxşı edir. Doğru. Yox demədi. Onda alt günlə verəsən mənə. Çox tutdu məni, çox heyslədim, amma mən... Mən o robot məsələsindən elədim. 11 mart ad günümdə o robotu götürdüm. Uşaqdakı zəkaya, uşaqdakı ağla. Mənim təklifim var, hamımız bir yerdə Teymur üçün bağıracaq burada. Maşallah deyəcək. 1, 2, 3. Maşallah! O gəlsin, mama. Yaxınlaşın, qucaqlayın, təbrik eləyin. Halaldır, halaldır. Teymur, bizə demək istədiyin nəsə varmı? Bizim üçün nəsə yeni bir... İxtira eləyə bilərsəmi, işimiz asanlaşsın. Bəlkə mənim əvəzimə bir süni intellekt və yaxud da ki, bir 3D aparıcı gətirsinlər. Necə düşünürsən? Məncə ən yaxşısı elə bir həqiqə adamın olmaqdır. Həqiqə adam, yəni mən? Yəni. Məni deyirsiniz. Çox sağ olun. Mən bunu təsdiq kimi qəbul eləyirəm və Teymur, minnətdaram sənə. Mahnının axırına gəlib çıxırdım, lakin heç kəs sönmədi mənə. Sonra əzəzimə ruhdan düşdüm. Birdən-birə mahnının axırında iki nəfər çöndü, sonra şoka girdim.